Hocam Fikir Koleji'nin hayatında devamında bir gün. Çünkü Fikret Emirov adına Türkiye'nin devlet filarmoniyasının kamera orkestri bizim konağımızdır. Onlar gelirler ki doğma mekteplerine hoş geldiler. Hamısını bir arada alıştırın. Orkestrin verdiği rehberi Respublikanın Xalq Artisti Rafael Bayramov. Çok 57 illik tanıdığım bir insandım. Birinci sinifdən bugünə kimi. Ona görə mənə iki qat qoşdum sizə demək. Və sizə nə arzuyuram? Can sağlığı, müvəffəqiyyətlər. Bundan da yüksək zirvələrə qalmaq. Bir də sizinlə görüşməyə çox ürəkdən şadım. Nəinki mən bütün kollektivimi. Çünki ola bilsin ki, konsertlər noyabr ayında da, yeni ildə də indi də demək istəyirəm ki, böyük sağlıq Flarmoniyada möhtəşəm konsertimiz hazırlanır. Onun gələcəkdə loqolar olacaqdır. Yəni sizlə görüşmək çox şadır. Həm sizlərlə, köhnə dostlarımızla, həm də bu cavan uşaqlarla görsünlər, müzik həyatınla lap yaxından tanışsınlar. İndi icazənizlə konsertimizə başlayalım. Əziz müəllimlər və tələbələr, çıxış edir Fikrət Əmirov adına Gəncə Dövlət Filarmoniyasının kamera orkestri, bədii rəhbər və dirijor Respublikanın xalq artisti Rafael Bayramov, konsertmeyster Respublikanın əməkdar artisti Zərinə Allahverdiyeva. Karl Cemkins, Palladio, ifa edir orkestri. Thank you.
Pendel, Salomon Operasından Kuvertura, ifa edir orkestr. Is
Əlizadə, Cəngi, ifa edir orkestr.
var. Sevgilim tut əlimdən. Oxuyur Respublikanın əməkdar artisti Kəmalə Tağızadə.
sevgili Canan, oxuyur Respublikanın əməkdar mədəniyyət işçisi Mehbarə Cəfərova. Thank you.
Fədiliyev. Oxuyur Vasif Bayramov. Thank you.
Təşəkkür edirəm. Здравствуйте. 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 Зд